Diyevlaqda avtomobil direcinə çırpılıb hadisə 1990-cı il təvəllüdlü Ruslan Abbasqulu oğlu Quliyev idarə etdi. Chevrolet Niva markalı avtomobillə yüksək sürətlə dəmir yolu xəttini keçmək istəyərkən baş verib. Qəza zamanı Yevlağın Nemətabad kənd sakini 1981-ci il təvəllüdlü Elməddin Əhmədov hadisə yerində keçinib. Sürücü Ruslan Quliyev yaralanıb. O açıq kəllə beyin travması ilə Yevlaq rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Xəstənin vəziyyəti orta ağır qiymətləndirilir. Faktla bağlı araşdırma aparılır. Ruslan Quliyev Yevlaq rayon polis şöbəsinin əməkdaşıdır.